Herkese salamlayıram. Çok sağ olun bizi şehit edenlere. Her birinizden Allah razı olsun. Hamımıza Allah səbir versin, gözüm versin. Çok sağ olsunlar məktəbin direktoru, müəllimləri, İlməddin müəllim. Kim burada əziyyət çəkirdi, hamımıza təşəkkür edirəm. Bugün həqiqətən çox şad oldum, çox sevindim ki, mənim balamı yaşadırsınız. Heç mən bilmirdim, onun sinif otağı verilirdi. Bu da mənim üçün bir hədiyə oldu. Allah hər birinizdən razı olsun. Kim burada əziyyəti keçirdi, hamı, Allah hamının çinində dursun. Cəmi şəhid balalarımızın ruhu şad olsun, məqamı uca olsun. Amin inşallah. Bu cür, şəhidlərimiz bu cür dəyər verəndə anaların da ürəyi az da olsa təsəlli tapır. Şəxsən mən çox təsəlli tapdım bugünkü gündə. Mənim övladım elə bildim ki, yaşayır. Allah hər birinizdən razı olsun, yenə deyirəm. Çox sağ olun. Allah analara səbir versin, bacılar. Mən də sizin sözdə. Bizim balalarımız uca məqamdadır. Mən çünki təzə gəlmişəm Kərbəladan, mən o ucalığı orada mənə qurban olduğum, mənə hiss elətdirdi o övladımın orada olmağı. Mən onu yuxumda gördüm. Əlimi uzatdım, əlimi uzatdı, mənə əlindən tutdu. Çünki onu mən çox istədim Allahımla. Neçə aylaydı mənim yuxuma girmirdi. Dedim, ya ağa, səni deyib gəlmişəm. Çünki deyirlər, şəhidə İmam Hüseynin yanındadır. Mən də sənin yanında görmək istəyirəm babamı. Yatdım həmən gecə yuxuma girdi. Gördüm ki, Kərbəyin yolunda oturub əlimdə su, mən də əlimdə su. Əlimi uzatdım ona, insanların içində axtarıram onu mən. Bir də gördüm, baxıb mənə gör, 15-16 yaşında. Əlimi atdım, əlim uzatdı məni. Əlim tutanda yuxudan ayıldım. Durdum, çox şükürlər elədim Allahıma. Dedim, ya Allah, çox şükürlər olsun sənə ki, mən bunu gördüm. Ondan sonra ürəyim çox təsəlli tapdı, həqiqətən. İndi Allah bütün şəhid analarına o rahatçılığı versin. İnşallah sizlərə də qismət olsun o gözəl ziyarət. Siz də balalarınızı orada yuxuda görərsiniz inşallah. Çox sağ olun, Mübariz müəllim. Allah sizdən razı olsun, İlməddin, Leyla müəllimə, bütün müəllimələr. Hər birinizdən Allah razı olsun. Çox sağ olun.